Burada bir qan məsələmiz var. Gəlin o məsələnin izahına baxaq. Deyir ki, qan qruplarının genotipləri A0 kiçik R olan bir ata, yəni ikinci qrup qan qrupuna sahib olan bir ata, B0 böyük R kiçik R olan bir ananın, yəni üçüncü qrup qan qrupuna sahib olan bir ananın qan qrupları içərisində 0 böyük R kiçik R genotipindən sahib olan uşaqlar olur. O uşaqların olma ehtimalını soruşur bizdən. Amma biz burada iki şeyi nəzərdə götürəcəyik. Birinci qan qrupunu, ikinci isə rezus faktoru, yəni R-ləri. İndi gəlin həm qan qruplarını çarpazlaşdıraq, görək hansı uşaqlar alınır. Həmçində rezus faktoru çarpazlaşdıraq, baxaq görək hansı rezus faktorlar alınır. Deməli, birinci biz burada çarpazlaşdırırıq A-la B-ni. Alınacaq A, B. Ayrı-ayrı yazım ki, fərqlənsin. A-la 0-ı çarpazlaşdıracaq, alınacaq A0. Daha sonra 0-la B-ni çarpazlaşdıracaq, alınacaq B0. Və son olaraq çarpazlaşdırma aparacaq 0-la 0, alınacaq 0, 0. Bizdən nəyi soruşurdu? Burada qeyd olunub 0 böyük R kiçik R. Yəni 0, 0 tapdıq biz. İndi baxaq görək bunun yaranma ehtimalı övladlara görə nə qədərdir? Burada neçə qan qrupu yaranır? 4 dənə. 1, 2, 3, 4. Və 0, 0 bir dənədir. Deməli 4-dən biri. Bu olur 4-dən biri. İndi gəlin R-ləri çarpazlaşdıraq. Böyük R, kiçik R çarpazlaşdırırıq. Kiçik R, kiçik R-lə. Bu 2 qamet verir. Böyük R, kiçik R. Bu 1 qamet verir R. Bunları çarpazlaşdıranda alınacaq. Böyük R, kiçik R. Bir dəfə belə, bir dəfə belə. Gəlin bunu daha yaxşı yazaq. Rahat olsun bizə. Bir dəfə alınır belə. Böyük R, kiçik R. Bir dəfə alınır belə. Kiçik R, kiçik R. İndi bizdən nəyi soruşurdu? Bura qayıdıb baxanda böyük R-lə kiçik R-i, yəni bunu soruşurdu. Burada da 2 formada rezus faktor alınırdığına görə bu 2-də 1-idir. 2-dən 1-i. İndi bizdən ümumi olaraq həm 0, həm böyük R, kiçik R soruşduğuna görə biz aldığımız cavabı burada qeyd edeyim. Aldığımız cavabı 4-də 1-i vuracaq 2-də 1-ə. Cavab alınır 8-də 1. Yəni C variantı.